Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 31 dekabrdan 1 yanvara keçen gecə qaz sayğacılarında sıfırlanma olub. Global Net xəbər verir ki, bu barədə Azərqazın məlumatında bildirilib. Belə ki, smart kart tipli sayğacılar 31 dekabrdan 1 yanvara keçən gecə saat 00:00-dan etibarən avtomatik olarak yenilənib. Mexaniki sayğacılardan istifadə edən abonentlərdə isə yenilənmə 5-6 yanvardan etibarən reallaşacak.